Ünvanlı Dövlət Sosial Yardımı haqqında qanunda dəyişiklik edilməsi barədə qəbul edilən yeni qanun layihəsi Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq sosial yardım proqramının şərtlərinin yumşaldılmasına və proqramın əhatə dairəsinin genişlənməsinə xidmət edir. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyindən verilən məlumata görə sənəddə qanunun 5 maddəsinə 11 dəyişikliyin edilməsi və 10-cu maddənin yeni redaksiyada verilməsi əksini tapıb. Nəzərdə tutulan yeniliklərdən biri budur ki, ailə tərkibində baş vermiş dəyişiklik və bu dəyişikliyə görə məlum verilməməsi sosial yardım təyinatından imtinaya və ya ailəyə təyin edilmiş yardımın ödənişinin dayandırılmasına səbəb olmayacaq. Yəni ailənin tərkibində deyil, yalnız gəlirlərində baş verən dəyişiklik nəzərə alınacaq. Ailənin gəlirlərində baş verən dəyişiklik barədəcə məlumat verilməsi üçün müddət də uzadılır. Ailə bu barədə artıq 5 iş günündən 15 iş gününə qədər məlumat verə biləcək. Həmçinin sosial yardım təyin olunan əhalinin özünə məşğuluğa cəlb edilməsi üçün mexanizmin yaradılması da layihədə yer alıb. Eyni zamanda ünvanlı dövlət sosial yardımının alınması üçün həcət edilməsi, onun təyin olunması, verilməsi və bundan imtina edilməsi qaydalarında dəyişikliklər layihəsi də artıq hazırlanıb. Bu qaydalarda da ailənin götürdüyü kreditin onun gəlirə kimi nəzərə alınmaması, ümumən götürülən kreditin ailənin sosial yardım hüququna maneə yaratmaması nəzərdə tutulub. Hazırda ailənin adam başına düşən kommunal və rabitə xərclərinin cəminin orta aylıq məbləğinin ölkə üzrə təsdiq olunmuş yaşayış minimumuna nisbəti 10%-dən çox olduqda sosial yardım təyinatından imtina edilir. Bu istiqamətdə də dəyişiklik kimi həmin nisbət 10 faizdən 15 faizə çatdırılır. Daha bir yenilik kimi ünvanlı sosial yardım üçün müraciət edərkən tələb olunan məlumatların sayı da əhəmiyyətli dərəcədə azaldılacaq. Yəni elektron informasiya bazalarından əldə edilməsi mümkün olan məlumatların vətəndaşlar tərəfindən ərizə bəyannamədə göstərilməsi tələbi aradan qalxacaq. Beləliklə həm ünvanlı sosial yardımın az təminatlı ailələr üçün əlçatanlığı asanlaşacaq, həm də ünvanlı sosial yardım təyin olunmuş ailələrin özünə məşğulluq proqramı vasitəsilə kiçik biznesə çıxışına və gəlir imkanlarını artırmalarına şərait yaradılacaq.